Koronavirus pandemiyasının qarşısının alınması məqsədilə Respublikanın regionlarında vaksinasiya prosesi aktiv şəkildə davam etdirilir. Xocavənd rayon mərkəzi xəstəxanasında da tibb işçiləri və 65 yaşdan yuxarı sakinlərdən sonra 50 yaşdan yuxarı vətəndaşlar peyvəndləməyə cəlb edilib. Həkimlər indiyə qədər vaksin vurulan sakinlər arasında hansısa mənfi fəsadların meydana çıxmadığını bildirir. Bugünə qədər 614 doza peyvənd istifadə olunub, tibb işçiləri təkrar revaksinasiyası başa çatmışdır. Hal-hazırda 50 yaşdan yuxarı vətəndaşlarda peyvəndləmə işləri aparılır. Bugünkü günədək peyvəndləmə zamanı heç bir əlavə təsirlər, ağırlaşmalar, yan təsirlər baş verməmişdir. Əhaliyə müraciətimiz ondan ibarətdir ki, koronavirus pandemiyasına qarşı mübarizə tədbirlərindən ən optimal variant olan peyvəndləmə işlərinə qoşulsunlar, tədbirdə aktiv iştirak eləsinlər. Pandemiya qarşı mübarizə tədbirlərindən bundan əlavə maska taxmaq, məsafə saxlamaq, gigiyena qaydalarına əməl etmək, əllərin tez-tez yuyulması, temperatur olan zaman özlərində bir narahatçılıq hiss etdiyi zaman dərhal həkimə müraciət etmələri məsləhət görülür. Peyvənd olunan rayon sakinləri vaksinasiyanın vacibliyini anladıqlarını və peyvəndin heç bir əks təsirinin olmadığını bildirdilər. Koronavirusa qarşı peyvənd olundum, özümü yaxşı hiss eləyirəm. Hamıya da məsləhət görürəm ki, bu peyvəndi eləsinlər. Birinci elədi, yəqin ki, ikincini də nə vaxtsa deyərlər həkimlər, vaxtında gəlib vurduracaq. Bu lazımdır. Dövlətimiz buna yəqin ki, vəsait ayırıb, biz də onu istifadə eləməliyik. Bu hamısı bizim sağlamlığımızla əlaqədərdir, biz buna əməl eləməliyik. Birinci iğnəni vurdumuşuq, heç bir ziyan çəkməmişik, yaxşı da olur. İndi ikinci iğnəni də vurdumuşuq, indi yenə də yaxşı olacaq. Heç bir şey ziyanı yoxdur, insana çox xeyri var. Bir vurdum mən insanlara, gəlsin vaxtıyla vursunlar iğnəni, qaçmasınlar iğnədən. Qeyd edək ki, ölkəmizdə koronavirusa qarşı vaksinasiyada Çinin Sinovac şirkətinin CoronaVac peyvəndindən istifadə olunur. Azərbaycanda yanvarın 18-dən paytaxtda, 21-dən başlayaraq isə regionlarda mərhələli şəkildə əhalinin müxtəlif təbəqələri vaksinasiyaya cəlb olunur.